Şəxsi hamının Novruz bayramı münasibəti ilə təbrik edir. Sarı qapaqların altındakı xonçanın 7 elementini toplamaqla Novruz bayramını Barselonada qeyd et. Bundan başqa saysız-hesabsız ani hədiyələr qazan və onları özünlə yola götür. Televizor 3D, iPhone, velosiped, roliklər, köynək, Pepsi 0,5 litrlik, Barselonaya 2 nəfərli səyahət. Pepsi, Novruz bayramının dadını əldə et.